Bəli, dəyərli qonaqlar, bu gözəl günümüzdə maşallah, gözəl qonaqlarımız çoxdur. Hər birimizin yuxu kimi serialından tanıdığımız gözəl bir obraz canlandıran gözəl aktyorumuz Elxan müəllim bu gözəl gündə iştirak edir. Elxan müəllim, sizləri salamlayırıq və sizləri dəvət edirik musiqili meydanımıza ki, sizdən gözəl xeyirdolları, gözəl təbriklər eşidək. Böyük məmniyyətlə. Çox hörmətli Elxan müəllim. Ricamız var, buyuraq musiqili meydanımıza. Hoş gördük sizləri. Hər zaman belə gözəl günlərə dəvət alasınız. Sizdən gözəl təbriklər eşidək. Hər vaxtınız xeyir olsun, əziz dostlar, mehriban qonaqlar, istəkli dostlar, qohumlar, qonşular. Hər birinizi salamlayıram. Musiqiçilərimizi salamlayıram. Eşq olsun sizlərə belə gözəl ifalar üçün. Bu günləri gözəl bir sənətkarımız, sənətkar xanımımız Şəbnəm xanım iştirak eləyir. Çox sağ olsun. İfaları ilə bizi feyiz eləyir. Sağ olun, var olun. Bu günləri mənim üçün çox dəyərli bir gündür. Bu günləri mənim dəyərli qardaşım, dəyərli dostum, Xaliq qardaşımın nəvəsinin kiçik toy məclisinin qonaqlarıyıq. Xaliq qardaşım, hardasan sən? Xaliq! Xaliq. Bugün İslam dünyasının en güzel bir günüdür. Bu günleri bizim küçük beyimizi Xaliq zahmet olmasa yakın gel aziz kardeşim. Öpürüm seni. Bu günləri bizim kiçik bəyimiz Məhəmməd hümmətinə qovuşan bir gündür. Bu günləri İslam dünyasında bir müsəlman da yaş baxımından, vaxt baxımından doğulur. Və bu münasibətlə mən valideynlərə göz aydınlığı verirəm. Babalara, nənələrə göz aydınlığı verirəm. Gözləriniz aydın olsun. İnanın ki, Xaliq qardaşım, arzum budur ki, bak burada oturanlara Allah Teala o qədər can sağlığı versin ki, babu balacaların böyük toyunda qol qaldırıb oynamaq imkanımız olsun. Təbrik eləyirəm sizi, gözləriniz aydın olsun, əziz qardaşım. Hərdən soruşurlar ki, oğlun ya qızın? Deyirəm ki, oğul, qız bir dənizdir, mən də bir ada. Bunların arasında heç bir fərq yoxdur. Yenə oğul oğuldur, oğul nəvəsidir. Öpürəm, gözləriniz aydın olsun. Vaqif daima göz aydınlığı verirəm, gözünüz aydın olsun. Və bu gözəl günün gözəlliyinə biraz da gözəllik qatmaq üçün mən çox istəyərdim. Gözəl bir rəqslə məclimizi davam eləyək. Var olun, öpürəm. Təşəkkür edirik İlham əlim, biz də gözəl təbriklərə qoşduruq və sizləri musiqiyə qonaq edək. Şəmkirçay yurdumun ilki nəzəri, burada qələm çalmış təbiyyət əmi. Thank you.
Teşekkürler. Minnettarı İlhan Məlim bir daha sizlere güzel iştirak için teşekkür ederim.